Hatırlayırsınız, keçən il karantin məhdudiyyətləri ilə bağlı vətəndaşların evdən çıxmasına qadağa qoyulduğu bir vaxtda işsiz vətəndaşlar üçün dövlət tərəfindən bir dəfəlik müavinət ayrılmışdı 190 manatla bağlı. Ötən il pandemiya ilə əlaqədar tətbiq edilən sərt karantin rejimi vaxtı Sosial Müdafiə Nazirliyi tərəfindən işsizlər üçün verilməli olan 190 manatla bağlı sosial şəbəkələrdə ifşa edici materiallar yayımlanıb. Nazirliyin həyata keçirdiyi maxinasiyalarla bağlı Kanal 13-ə danışan ictimai fəal Bəxtiyar Hacıyev ətraflı məlumat verib. Ətraflı onun özündən eşidək. Qeyd edək ki, video material əsnasında Sosial Müdafiə Nazirliyinin işçilərinə aid olduğu iddia edilən səs yazısını da sizə təqdim edəcəyik. Amma bununla bağlı kifayət qədər çox şikayətlər gəlirdi. Həm bizə, həm vətəndaşlar sosial şəbəkələrdə yazırdılar. Sual yaranırdı ki, əslində dövlət vətəndaşlara, işsiz vətəndaşlara yardım eləmək istəyirsə, bu niyə bu qədər şikayətlər doğurur? Və mən bununla bağlı bir neçə post paylaşmışdım. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin şöbə müdürü kifayət qədər bir təhqiramiz üslubda yazdı ki, deməli, fakt varsa ortaya fakt qoyun ki, biz nəyisə doğru eləməmişik. Və qısa bir araşdırmadan sonra məlum oldu ki, Sahil Babayev nəinki vətəndaşları, nəinki Azərbaycan xalqını, hətta prezidenti də alladı. Deməli, proses necə olub? Prezident Sahil Babayevdən soruşub ki, nə qədər işsiz var ölkədə, bununla bağlı məlumat ver. Biz nə qədər insana kömək edə bilərik karantin müddətində işsiz qaldıqlarına görə. Və ilkin məlumat olub ki, 200 min nəfərdir, amma 500 mini keçməyəcək. Və Sahil Babayevdə belə bir əminlik olub ki, 500 minə qədər insana dövlət yardımı ayırsa 190 manatlıq müavinətlər verilə bilər. Və əmin olub ki, onun elektron sistemi bu 500 minlik müraciəti çox rahatlıqla qaldıra biləcək. Amma müraciətlərin açıldığı gündən etibarən 10 gün müddətində baxmayaraq ki, o sistem özü kifayət qədər gəlir sistemdir, xəta verirdi, heç vaxt işləmirdi. 1 milyon 150 min nəfər müraciət eləyib ki, biz işsizik və bizə bu yardım verilməlidir. Və nazirlik başa düşüb ki, bu 1 milyon 150 min nəfəri sistem vasitəsilə yoxlaya bilməzlər ki, kimin torpağı var, kimin nəqliyyat vasitəsi var, kimin işi var və s. Onlara icazə verilmiş həddə qədər necə gəldi, işsiz siyahları var sənlərində, özləri əllə doldurublar. Yerdə qalan insanlara tapşırıq veriblər ki, yazın ki, torpağı var, yazın ki, nəqliyyat vasitəsi var və s. və ilə. İstansı nə qədər verə bilirlər, nə qədər imtina eləyə bilirlər, onu bir restriksiyasiya eləsinlər, tez bizə cavab deyin. Salam kuratorlar, bir də rayonlarla danışın, görün onlarda olan o mövcud siyahıdan nə qədər verə bilirlər. Status verilməyənlər də yazsın vırsın, torpağı var, yazsın torpağı var. Məşğulluq mərkəzlərinə tapşırın, hamısı çıxsın işə, axşama kimi bu məsələni həll eləməli, hamısı vursunlar işsiz statusu. Kuratorların nəzərinə, rayon məşğulluq mərkəzinə bir daha deyin, axşam saat 9-a, bugün axşam saat 9-a status verdiklərin versinlər, status verə bilmədiklərin qarşısından yazsınlar, torpaq payı ehtimal olunur. O siyahını qaytarsınlar Adil Hüseynova. Həmin adamların qabağında yazır torpaq payı mülkiyyəti, Excel faylında onların qabağında torpaq payı mülkiyyəti yazaraq, kuratorlara abratını qaytarır. Kuratorlar, zəhmət olmasa rayonlarla işləyin. Rayon məşğulluq mərkəzi biri belə başa düşür, biri sabah 9-u başa düşür. Yəni, bunlarla işləyin mütəmadi olaraq. Qrupda səs dətə bilərsiniz, amma bir-bir danışsınlar. Mən də özüm də bir-bir məşğulluq mərkəzində, Rəşad müəllim də məşğulluq mərkəzində danışacaq, amma kuratorlar özləri bir-bir izah eləsin. Kuratorlara tapşırılır ki, bir-bir məşğulluq mərkəzlərindən danışır. Danışır, bunu ətraflı izah eləyir. Səs, qrupda səs atmağı yox. Bunu hamıya bir-bir tapşırın məşğulluq mərkəzlərinə. Çox təcirlidir, yəni bunu Cənab Nazirin tapşırığıdır. Bugün bitirməli. İnşallah bugün bunu bitirəndən sonra, yəni bu məsələlər bitir, ondan sonra başlayırıq artıq öz işlərimizə. Bugünə qədər bunlar məlum idi, belə deyək də insanlar bilirdi, başa düşürdülər ki, əgər kimisə adına torpaq sahəsi yoxsa, nəqliyyat vasitəsi yoxsa, və yaxud kimsə subaydırsa, amma yazır yoldaşının adına torpaq sahəsi var. Burada nəsə qaydasında deyil. Amma dünən mən əldə eləmişəm bəzi səs yazılarını ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyə gətirdiyi, Dövlət Məşğulluq Agentliyindən sədr müavini gətirdiyi Cəmaləddin Quliyev öz səsi ilə
Deməli, rayon üzrə kuratorlara və işçi qrupa səs göndərir və deyir ki, cənab nazirin tapşırığıdır. Biz bugün saat 9-a qədər bu prosesi bitirməliyik, öz işimizə qayıtmalıyıq. Yazın, kimə işçi statusu verə bilmirsinizsə, yazın ki, torpaq sahəsi var. Yazın ki, torpaq sahəsi olma ehtimalı var. Bunları yazın və Excel faylları geri göndərin. Yəni, üzdə Azərbaycan Dövlət Televiziyasında müxtəlif kanallarda deyirlər ki, bütün prosesi elektron sistemlər idarə edib, hamının bütün məlumatları yoxlanılıb, kimə düşürsə verilib, kimə düşürsə verilmir. 190 manatlıq müavinət. Amma əslində olan isə o olub ki, nazirin tapşırığı ilə ki, nazir prezidentə məruz eləsin ki, bəli, 190 manatları kimə düşürdüsə, kimin haqqı var isə onlara payladıb bitirdik. Məhz buna görə tapşırıq gəlir ki, saat 9-a qədər bu prosesi bitirməliyik, bütün məşğulluq mərkəzləri rayonlarda işə çıxsın. Biz sizə fayllar göndərəcəyik. Kim işsizdirsə, sizdə əvvəllər qeydiyyatdan keçibsə onlara verin. Kimə də işsiz statusu verə bilmirsinizsə, qarşısında yazın ki, torpaq sahəsi var və geri göndərin bu fayları bizə. Və belə bir açıq dələduzluğun nəticəsində elə bir mənzərə yaranıb ki, 100 minlərlə insan, hansıların ki, doğrudan da 190 manatlıq yardıma ehtiyacı var idi, onlar bu yardımdan məhrum olublar. Elə ailələr var ki, iki işsizdir, valideynlər, ata və ana və övladları da işsizdir. Bunların heç birinə verilməyib, yəni 5 nəfər işsizdir, bunların heç birinə verilməyib. Amma elə insanlar da var ki, məndə olan məlumata görə hətta bunun sayı 10 minlərlədir. Tutaq ki, polislər, yol polisləri, hərbiçilər, biznesmenlər, gəlirləri olan başqa insanlara 190 manat verilir. Və belə bir ədalətsizlik yaranıb və bizi narahat edən ikinci bir məqam da var. Bu məqam nədən ibarətdir? Deməli, bəzi vətəndaşlar ya bizə müraciət edirlər və ya özləri şəxsi olaraq məhkəmələrə müraciət edirlər ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi mənə imtina cavabında yazmasan ki, mənim adıma torpaq sahəsi var. Zəhmət olmasa bu torpaq sahəsini göstər mənə, mən gedim orada nə isəkim və yaxud onu satım. Özləri də sorğu verirlər, vətəndaşlar, biz də sorğu veririk, həmin adamların adına torpaq sahəsi çıxmır. Amma məhkəmələri Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi uzadır. Məsələn, dostumuz Zaur Əkbərə belə bir imtina cavabı verilmişdi. Məhkəməyə gedib, məhkəmədə deyiblər sizin adınıza yoxdur, bir ay yarım sonraya təxirə salaq məhkəməni. Təkrar yoxlayaq, bəlkə yoldaşınızın adına var. Yəni, özləri də əmindilər ki, yoxdur bu şey. Əgər inteqrasiya olunmuş sizin dediyiniz kimi belə mükəmməl bir elektron sisteminiz var idisə, bunu zaten bu cavabı verəndə siz yoxlamalıydınız ki, kimin adına torpaq sahəsi var, kimin adına yoxdur. Yox, əgər ay yarım çəkirsə, o zaman siz 10 gün müddətində 1 milyon 150 min nəfəri necə yoxlamışsınız və necə paylamışsınız?